bu yaxşı vəziyyətə yenə qayıtdıq. Allah bunların niyə bəlasını vermir? Ay Allah, niyə bunların bəlasını vermirsən? Niyə bir əzizin əlindən almırsan, bunlara dərs olsun? Necə düşə bilər izləyici çıxmadıqca? Ay xanım, 7000 izləyicidən necə 3000 qala bilər? 4000 bir yerdə sözləşib çıxdı. Sözləşib çıxdım, bacı qurban. Like da getmir poçet atanda. Sısa gedir like. Səbdən patlayıram, ya Qurana patlayıram. Niyə eləyirlər? Paxıllıqdan. Paxıllıqdan. İki qaya düşdü, buna baxayım. Gedib indi qrup açıram WhatsApp-da. Diana. Qrup açıram, Quranan dosun qrup açıram, Aylin canım. Bir dənə qrup açım, görsünlər olardı. Onlar özlərin canlıda mələk göstərilir. Göy heçədə xəbərləri yoxdur. Eybi yoxdur. Mən də altdan-altdan hərəkətlərimi eləyərəm. Darıxmayın. Mən də bundan sonra heç kimə gün verməyəcəm canlı açmağa. Heç kimə. Siz birləşib mənim səhifəmi vurursunuz. Ləman canlısı artır deyə paxıllıqlarından yanırlar. Mən də indi siz görərsiniz. Elə lazımdır. Elə də eləyəcəm. Andol Allah eləyəcəm. Qurana and olsun eləyəcəm. Canını bağla, təkrar aç. Evdə açaram. Bağlayıb deyir, təkrar aç, tapdıq. Link yarat, eləyəcəm. Hesəblərim yerində deyil üçə. Mənə durduq yerdə eləyirlər, mən də eləyəcəm. Peyğəmbər and olsun eləyəcəm. Anılarımızı vırdıracağım. Gedin kime şikayet edirsiniz eləyim. Açıram. Onları yığışdıracaq indi çimoliklər. Ay qız, ışığım yox deyə necə yığışdıracaq evləri? Telefonu hara qoyacaq? Litim də qırıldı axı. Qapını bağla. Bağladım ay qoç, bağladım. Bağladım. O gün yalan olmasın uşaqlar. Bəlkə də inanmayacaqsınız. Çox sağ olun. Deyir. Qapını içərdən bağlamışam. Necə bağlamışam? Belə... Şeyli qoymuşam da, örtülü kimi. Bir də görürüm, qapı açılır, zırr, zırr, belə. Baxam, qapı aralır. O nə tər oldu, mənə çatmadı. Ondan sonra qapını haçarsız saxlamıram. Haçarla bağlayıram içərdən. Hər cür xəstə var da. Gəl. Gəl, telefonu ver. Görüm, aktivləşdi. WhatsApplaşaq, WhatsAppı yazaq bir dənə. Milyona yaxın tıklama var idi. Sizə and verirəm anavızın canına. Görürsünüz necə səhifəmə paket atırlar. Mənim səhifəmə dəyməsələr, mənim canım bəlkə 15-20K olaraq. Əzizə aya and olsun, bab Peyğəmbər and olsun. Görürsünüz necə paket atırlar mənim səhifə. Görürsünüz nə qədər çındırdılar. Hı? İndiki canlıda heç kəs yoxdur. Deyəsiniz ki, filan kəsləri canlı açıb gedib ona baxırlar. Görürsünüz it oluyur, heç kəs yoxdur. Görürsünüz heç kəs olmaya canlım 8K-ya qalxdı düşdü. Görürsünüz, səhifəni bağlaya bilmirlər. Şərəfsizlər belə vururlar səhifəni. Görürsünüz. Azmanın da içində sıçım mən. Canlı qalxmış. Ayaq da belə oldu da.
Yazıqlar 2 saat 45 dakika oturduk, kıklattırdık, bir tərs səhifə özünə gəldi. Təzdən yenə 7-8 qaya qalxdı, düşdü. Getmi pozmuram, axır pulları qutaracaq da. Görə nə vaxta kim eləyəcəklər? Bildiriş gəlmədi. 10 milyona yaxın tıklama var idi, 10 milyon. Ya bunun WhatsApp'ını necə yazıq? Donub qalıb indi 2-4-də. Tıklayın uşaqlar. Peki yenə nəsə üzümüz spama düşdü, quşladıq elədi, söyüşsüydü yaxın. Gözdə bunu qoyaq, görək qalxacaq. Lala, çox sağ ol, Laliçqam mənim. Nə? Ömrə neçə idi? Ömrə. Təzdən eləyək bunu. Kod almışsınız? Yox. SMS göndər, göndərdim. Yox, deyil. Bay 2-4-də qalıb, bax, donub canlı nə qalxır, nə düşür. Nə oldu, gəlmədi kod? Kod aldınızmı? Yox, zəng et. Hərdir. Sorğu göndərilir. Açıqı qoy, tanımasınlar. Bezdim, Allah haqqı bezdim. Kod alma, gəlmədi. Dən görə mesaj gəldi. Mesaj ara gəlir. Saat paketinin vaxtı bitti. Aa.